assalomu alaykum ko'pchilik hayotimizga psixologiya sakkizinchi darsimiz xush keldinglar biz saat gipnoz qildirsak soat bolndu bo'l gipnoz degan do? ya'ni gipnoz asli yunoncha uyqu tangrisi degan so'zdan kelgan ammo uyqu bilan hech aloqasi bo'lmagan bir so'z Yəni əkscə insannınki ixtilaf etdiyi vaxtda heçnəmin səzməy, sizə bölünədən işlər və ətrafınızdakı bölünədən işlər üçün köpənçə heçnəmin səzməyiniz alın. Gipnoz altında əkscə insan diqqətini qatdıq yıqqan buldu və beş beşiyyərləyə boyunsqan buldu. Və hətta mə şu gipnozçu ilə gipnoz qılınıvaqan kişi özünə fikir almaq istəralaydı və özünə fikrini oturuquya alaydı, gipnozçunun digərlərinə cavab verəlaydı deyəndə uyqu aldın bu əsl fərqlik hipnozki halatda insan ətrafında بولatqan işlərni sezmugide halatda diqqətini yığıdığı Yenə içini tanış idi. Bunda alet əməliyyatda bu hipnozluq halata qoymuşuq. Türkçə trans bu deyildi. Amma bu hipnozluq halat əməliyyatda bizim əməli turmuşumuzu köp yüz birdi. Yenə məsələn biz maşinə edib gedəyətən gedə vaxtımızda bəzən yanımızdakı adamın nəm digənə bilmək, ha? Hə, nəm dəsiz deyib qalmışıq. Şunda qoy biz bütün diqqətimizlə maşinədə otqa vaxtımızda Ay nəm dediniz? Mən gəp qaldınızmı? Yen nəm digini hələ bilmədim deyəndikçə. Şiynozdakı adamdan niyə mədəyinni bilən mi gedik? Dəriyicidə diqqətinizə yığıb maşinə davat qan bolsun. Siz şu maşinə davat qan vaxtınız sizin hipnozlu haltınız deyə qırıldı. undan keyin nurg'un nurg'un ya'ni ba'zi biz bir kitablarni o'qib ichiga kirib ketimiz ba'zi bir kinolarni ko'rib ichiga kirib ketamiz shunday vaqtlarda atroponkilar nima ishlarni qilyotidi nemi deyotidi ular bilan isabda jiq nima bo'lmaydi aloqngiz bo'lmay qoldiu sizsu qotgan ishingizga qa qattiq ehioigiznы bersiz bu holatni gipnozli holat deymiz amaliyotda bu turmushimizda ko'p yuz beradigan bir holat endi bu holat gipnozchilar taidan davolashda shitidi hozirgi zamonimizda endi gipnozni tarixiga qarasak milodidanmi burunqi bir ming besh yuz elliginchi yillargacha yozma materiallarda shu yilarborki balkim unundimi burun bo'lishi mumkin ba'zi kishilar gipnozlik bir holat yo'q deb qaragan ya'ni burungi zamondaki ba'zi kishilar gipnozlik bir holat yo'q deb qaragan ilai nurg'un kishiaran shundoy deb qaraldi hattoki biz o'n besh yillar burun o'qigan vaqtlarimizdami muallimlarimiz unchalik tashabbus qilib ketmaydi gipnozninki taraqqiyotdii bo'libmi meditsinadiki bo'libmi psixologiyai bo'libmi p kasallarni davolashdiki Medisinada işiltdik ki, təraqqiyatı məşə 5-10 il məbəində böyük təraqqi qıldı desək buldu. Amma hipnoz bir ön qız zamanlardan başqa hətta oyun quyuş, faydalanış və aldamçıq işlədilən köp işiltdilən boğuşqa kishilarning gipnozga nisbatan nurg'on kishilarnin salbiy bir ko'z qarashlari bor chunki yolg'on yo bo'lmasa serko'ish hattoki sahnaga chiqib illuzionislar deb qo'yamizmi sergarlarkishilarni ko'znii ko'zini ko'rishdiki kecna nisbatan har xil ko'zni yalt qildigan sehrlar bo'ldiu masaan rasmiy sehr emas balki ko'znikimsi bilan qila

amaliyotda bu amda hozirgi tadqiqotlarda kishilarni sahnidaki gipnoz ko'pincha birinchidan yok tanogan kishilar deb qarildi yo bo'lmasa shu kishilar tanlab olgan emas bo'lgan taqdirda ham kishilar nurg'un odamlar ustob ketganli uchun xuddi palchilar yo bo bir qism dnishu pisqakis qarab ə onunki niməyə ehtiyaclıq gəlkin bilib-bilib də xodə onunğa nimə qalan oxşayış palçılaram şununğa oxşayış cavab verəngə oxşayış mə bunu hipnozçilərmi pastiki ə şu hipnoz bulağlayıq adamlara qarab durublam bilib-biləm onun səhnəyə gəlib çıxan və hətta bulanı hər xil bəşərlərlə və hipnozçununki bəşərlə, pastiklərin onundan kutğan ümidi dal onun əşində qayıtmağa tutp-tızala duruşu. Şuna boyunca insandan ki mənəsi bu bəşərləri bəkişdi qəbul qıldı və bütün bədəni şununğa qar təbiri halat yüz verdi. Şunlaşqan dey bu hazırki zamandakı hipnoz terapiyadan onçilik yaxşı qarşı bilinməyib bunda göz qaraşlar, lakin əməliyyatda hazırki zaman hipnoz bkrakam meditsina s qo'lanilgan va yaxshi olqishlarga erishib kelgan andi gipnozninki tarixidan balkim nurullia o'zimizni öz, islomiyat tarixidan mana shu gipnozga o'xshab ketadigan bir holatlarni esinglarga olgan bo'lishinglar mumkin man shikki misol so'zlab bersam birinchisi ali roziyallohu anhuninki badini kirib ketgan o oh, yani çıqa vaqtıda bel ağrıb gedib toxtanlar boldum. Namaz oxay, namaz oxuyatgan vaqtimda çıxırağanlar deydi. Tamam deyib namaz oxuyatgan vaqtidə oqyanı çıxırdı. Namaz oxub bolğandan kən Ali rəziyallahu soraydı, oxuyan çıxardınlar mı deyə. Ondan kən yan bir sahabimiz var, Urva bin Zubeyr rəziyallahu. Bu sahabimiz bu futunu kesilib getiş kerak bolğan vaqıtta özünü öz sözləndirdirdigan dorişiltişni radd qıldı. Yəni mən həyatdırıb Allahın zikr qınmaydığım bir vaqtimnin boluşunu xalımayməndə sunarkoz qilishni rad qildi va rad qilgandan keyin o'zida aydi man namoz vaqtimni kessimadi va bu saabi namozga o'tirdi namozga turganda puti kesildi puti kesilgandan keyin bu saabi oylinib tushidi ammo ya'ni bu putinin kesilganlik og'riq azobini haqiqatan sezmaydi shunga o'xshash va islom tarixida bo'lsin soyati bo'lsin o'ziniki butun dini tıq zikrəyən Yakoms namazğa qatdıq bəyərlikə tüpəyli ətrafını bəlayıqan işlərə hətta bədində bulayıqan işlər o sizim yoxab getdi. Gipnozinki rəsmi turda medisinada şiltiləsi məşə 18-ci əsrdə frans məsmər, yəni əsl fiziki bu adam. Bu adam əsə hipnozni yerşarın maqnit qutb meydanı və insanların və dindikin maqnitləndən özünün quldikin maqnitni tərtişdirüş digəndək bir nəzəriyyələrlə bilən kişiləri hipnoz qılıb və şur arqlıq kisal davalaş nəzəriyyələrinə oturuqdu və şunda qıldı. Amma 18-ci əsr vaqtlarda bu kishining bunday qilishliri ma yolg'onchilik o'yin qo'yganlik deb qaraldi keyin 19 asr kelganda doktor James bilan tadi bu gipnoz haqiqiy gipnoz degan ism bilan o'ltirg'ich quduq va shunchaqichai kishilar uni gipnoz deb atamagan ekan 19 to'qqizinchi asrdasu doktor James bilan buni gipnoz deb ataydi Ya'ni ash ya'niayni vaqtdagi uyqu tangisni ismi bilan latincha hammamiz bilmiz medisina nur latinchadan kelgan latincha msh gipnoz degan ismni qo'ydi o'zini qilayotgan ishiga va bu odam shu kishilarni gipnoz qilish orqaliari qildi va nurxil davolashlarni ilib bordi va gipnozninki shu vaqtdan boshlab taraqqiy qilishiga ang boshida yo'l ochidi amdi gipnoz unchalik sirliq narsa emas u faqat kaсалni davolashda ishlatadigan bir vosita ya'ni kasalni davolaydigan gipnozni o'zi emas sizni gipnoz qilib qo'ysa gipnozga bir kirib chiqsangizham davolanib qolmaydi gipnoz holatida balkim ba'zi psixikli davolash usullari ishlatilishi mumkin tishiizni tortishi mumkin ba'zida ba'zi oralarni qilishi mumkin deganda gipnozni o'zi davolash usuli emas endi gipnoz orqali tomoki tashlash misolini ayib bilsak bu odamga gipnoz holatida tomokini n ig'ir bir kasal keltirib chiqara yoki bu odamning o'zini badinida iyg'ir bir kasallikniki maydan kelayotganlig masalan o'pkiroi degandek maydan kelyotganlii bildirildi bildirilganki bu ig'rir kasallik holii bu odamga nemi keldi darhollam o'lim xatirini asildidi o'lim xatiridan bu odamning his tuyg'usi zidilindi ya na ayt qo'rqib ketdi na jiddiy id

yen yan tutashtiridi shunga o'xshash masalan insonningki shu ideasidagi tokyoni o'zgartimiz o'zgartgandan keyin uni o'rdiga bu odamda qiliqni o'zgarish bo'ldi bu odam shu gipnozli holatda tomaqini oshkirdi gipnozli holatda tomoqi puutildi Diğer dek müşter bir işaretle birildi. Hipnozu halatın çıkan ki bu adam ki hakik tamak birilse, hakikaten bu tamakının kendi ilişkidir. Ya her katım şu tamakın köy çalda ölüm kalıt kalırsa ki de diğer amda her hal davalar şu sular Her psikologun ki ya ki müşter hipnoz dinin ki özü müşter her hal davalar Amda emli işlerde yerler yeni kalışlar diğer de ağır tutuş. Mesela nurgun kişilerde migren baş ağrı kaba. Ya kalmış qossaq ağrı edir işte, bir ağrıq var bu ağrıq təkdirsiniz bütün bədəndə heç qonna kisal çıxmaydı amma qossaq şunda bel qatlıq mücəbb ağrıyır bunu həm nevro xarakterli qossaq ağrıqı deyimiz köyük köyükninki ağrıqını həm-maylan bilmiz Allah heç kim göstərmisün amma köyük nə ağrıqı həm bel ağrıyır Iı, küyüp oğandan kiyin ıı, şu sakay gıcı vaxtlarda ne ait içip ne ait ağırıp durdu. Hem gipnoz ağırıklık muşuna ağırıklığını pes etmiş. E, Diyendeki usullar kollundu. Ondan ağırıksız tuğut. 5-6 yıllardan biri ne ait modu bu atkan bir tuğut usulü. Yine şu tuğut aldı ki e, tolğa tatu atkan ayal kişini gipnoz kılış arkalık şu ağırıklığını normal tuğuşa yardım kılış. Yani narkozsız aldı yardım kılış. Ondan narkoz. ya'ni narkoz ishlatmay gipnoz ishiltish orqali opraziya qilish bu aa turkiyada ming to'qqiz yuz qirqnhinchi ellik nechchinchi yillardan boshlab yo'lga qo'yilgan bir qism doktorlar o'zlari bevosita mana rasmlarbor bevositachiqib shundaq qilan narkoz qilmasdan bai ilib berilganbir qism qorong'idan hayvondan yolg'izlikdan lift maslan oyrian qo'rqishi bor odam oyrilan bir umr chiqaolmaydi va bunda odamlarnin shu gipnoz orqali davo'il bo'lishi mumkin ham shu odamnii gipnozga qanchalik darajada berilaolishiga bog'liq bo'li keykashlik ba'zi keykashliklar psixikai keykashlik deb qaraldi

onda öğünüş məsələləri, öğünüş məsələsi, öğünüşdə çətinlik, öğünüşdə çətinlik tapmaq məxsus kisal var. Bu uşaq oxuşun bilməyirdi və ya oxuya bilməyirdi. Brazil 2 yillıqçı savada çıxmayırdı deyəndik. Etnozorqlıq örüqləşmə nəyət mod bu olatqan bir tema. Örüqləşmənin faydaları və ya qında qılış deyəndək usullar yuşurun ağ Səviyistə insanlı bildürülür. Həm naçar xəliklərini taşlaşdır, məsələn, aroq tamaqaz zəhər təşlildik. Bu diqolunotqan usulların birisidir. Anoreksiya nevrozada bir xəsilik var. Bu xəsilikdə bu anam kədənglə məşrəsimki bu adam özü əməliyyat və sol tərəfdəki adamninki haləti mənan hazırqı altimuşu. Bu qanda xəsilik deyəndə bu adam hər qıdı meydana qaldığında özünün bədəni beynormal göründü, yəni simiz göründü. Çünçilik uğruklab ki tuğdu tamam yemeydi, tamak yeme ve gelik üçün. Ya komisi tamak yep yandırıp bunda adamlar çu, yandırıp çıkarıydı. Yigis kep ki tuğdu nefsini basamaydı, şununa yedi, onu yiyenlik için Bu uzun müddet bunda kılıç, aşk azanda yandırış detilik sebepçi bulup, şunun diye ki her kanak tamak yisemo yeme çıkarıydı tuğdu. Hatta mus sebepten tamak yeme, ahırki gençlerde Qad di tama qəbul qılmay. Bu anoreksiya səbəbindən ölüb getkilər Nurgu, aşında ölüb getdigan işlərimi buldu. Bu psixikizalt qruplar bulduqanlar köpüyü ayal kişilər, tördün Nurgu rəsminin körpəx sanan buldu. Şununla çiraylı qızlar kəyin ən axırda uruqlab bir tibb xona buq qalğan. Biz doktorxana vaxtımızı mı köyən, həqiqətən bu nə kişilər özünü uruq deməyidi. Yoxmən normal, mən normalmışam şunda bulduşu adam deyəndə başda oylaydım lakin androidi 3 günlük endepressiya, yəni ənsizlik, anksiyeta deyəndə ki, xəstələrdi, o tipi hipnozarqlıq davalaşdı, cinsi iqtidar xəstəlikləri

olqqan bolsa və şu sahədə işlədilmiş bolsa, medisinə sahəsində. Onun üçün doktor yoxsa psixoloqa oxşar kişilər yenə hipnoz qullanamız alıdım. Şu məxsus orqan var, qullanamırdı. Tərbiyələşdən keçəngən hipnoz qullanamızın aldığı sağlamlıq mütəxəssisləri tərəfindən davalansa bu kişilerle bilen davalanma da mesela ayal kişi ayal hipnozcu er kişi er kişi de hipnozcu tanışmamız gerek kanadı diye niye kolunu tutulgan pişyan tutulgan yüzünü tutulgan diye işler buldu onun için mesela bazı korkunçlar ne yanlış yanlışdan diye endek vakti kolunuz gibi bir demdi beden uçuruşu buldu Bundan bunda da şu dinimizdeki caizlik noktasının çıkıp o ayal kişi ayal kişi her er kişi er kişini tanış gerek çünkü pek çok hakikaten hipnozcu yok diye yok o kadar konuştuk tanıdım diye dekleri köpəmdə hazırki zamanda bu xəstəlikdə, araqıqıb getməklə üçün hipnozmu halı dərəcədə alqışlaşğıyərişgənlikki, hətta ki bəzi dövlətlərdə, İngiliyaya oxşar dövlətlərdə bu fondlarımı iriş yetişibdi, hipnozoqluq təbvalaşdı. Mushtəboğluq üçün hipnozni dinimizdə caizdə qəraidki alımla, yəni çünki bu medisinada istifadə etdiyi atm bir iş buğluq üçün, yəni davalashdan istəki bir iş buğluq üçün bu da caiz qəralıb ki. Bunu qıvat qalan adam bəkməyim. Psixoloq oqpaqmamıq, heç doktorluq oqpaqmamıq emas psixologm emas bir adam o'zi berib plan o'n besh kunlik gipnoz kurslar bor masalan o'n ikki kunlik o'n besh kunlk bizni bimiz shunday kurslar berib plan man gipnozchik bo'ldim deb sizni gipnoz orqali davolayman desa unday kishilarga yo'l qo'ymasligimiz kerak chunki yushirin mizga shunchalik jhiq bisharatlar kirdiki ki, biz biz bu bisharatlar bir umrimizga ta'sir qilishi mumkin bunday holosida har qanday odamni sizning hayotingizni sizning aqidagizni o'ng so'l qilishiga ruxsat qilmasligingiz kerak Həvəlləndəs özənlər asıranlar Allahə mənat